İctimai fəal bəxtiyar Haciyev barəsində seçilmiş həbsqət-imkan tədbirinin müddətinin uzadılması ilə bağlı təqdimata baxılıb. Qətay rayon məhkəməsində keçirilən iclasda təqsirləndirilən şəxs və vəkili həbs qəti imkan tədbirinin ləğv edilməsini xahiş ediblər. Qərar əsasən iri həcmli iş üzrə təqdimat təmin edilib. Haciyevin həbsdə saxlanma müddəti 2 ay 10 gün uzadılıb. Qeyd edək ki, Haciyev ötən dekabr ayında həbs edilib. Ona qarşı Cinayət Məcəlləsinə xuliqanlıq, məhkəməyə hörmətsizlik etmə, qanunsuz sahibkarlıq, cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini və ya digər əmlakı ləqallaşdırma rəsmi sənəd saxtalaşdırma və bilə-bilə saxta sənədlərdən istifadə etmə eyni zamanda qaçaq malçılıq maddələri ilə ittiham irəli sürülüb.